Filippində hərbi təyyarə qəzaya uğrayıb. Bu barədə ölkənin hərbi hava qüvvələri məlumat yayıb. Məlumata görə hadisə zamanı təyyarədə 85 nəfər olub. Ölkə ordusunun generalı Sirilito Sobehana bildirib ki, qəzaya uğrayan C-130 təyyarəsinin alovlanan qalıqları altından 40 nəfər xilas edilib. Onlar xəstəxanaya çatdırılıb. Hadisə təyyarə Sulu əyalətinin Xolo adasına eniş edərkən baş verib. Qeyd edilir ki, təyyarənin qəzaya uğradığı yerdə 29 nəfərin meydi aşkarlanıb. Daha 17 nəfər itkin düşmüş hesab olunur. Qəza zamanı yaralıların sayı 50 nəfəri ötüb.